Salam əziz uşaqlar. Biz keçən dərsimizdə coğrafiya xəritələri, onların təsviri haqqında məlumat əldə elədik. Bugünkü dərsimiz coğrafiya xəritələrinin təsnifatı olacaqdır. Yəni xəritələr hansı xüsusiyyətlərinə görə qruplaşdırılır? Bugünkü dərsimizdə o mövzu haqqında sizə geniş məlumat verəcəyik. Bildiyimiz kimi xəritələr istifadə olunma məqsədinə görə, yəni bir çox məqsədlər üçün istifadə olunur. Yəni xəritələr, siyasi xəritələr var, fiziki xəritələr var, iqlim xəritəsi, torpaq xəritəsi, yəni müxtəlif məqsədlər üçün istifadə olunur və bu zaman bu xəritələr ayrı-ayrı vərəqlərdə toplanır və həmin vərəqlər bir yerə yığılıb atlas şəklini alır. Yəni xəritələr toplusunu atlas adlandırırlar. Müxtəlif məqsədlər üçün istifadə olunduğu üçün onları bir yerə yığırlar və biz 8-ci sinifdə belə atlasdan istifadə eləmişik, 7-ci sinifdə, 9-cu sinifdə, yəni hər bir mövzuya biz atlasda ayrı-ayrı səhifələrdə müraciət edirik. İndi biz xəritələrin təsnifatına nəzər salsaq, lövhədən göründüyü kimi xəritələr miqyasına görə qruplaşdırılır, məzmununa görə qruplaşdırılır və ərazi əhatə etməsinə görə qruplaşdırılır. Birinci, ərazi əhatə etməsinə görə xəritələri qruplaşdırarkən diqqəti nəyə yönəldək? Biz keçən dərsimizdə qlobus, xəritə və plan haqqında məlumat verdik. Dedik ki, qlobusda yer kürəsi tam təsvir olunur, yəni onu hissələrə bölmürlər. Eyni anda qlobusda yer kürəsinin bütün hissələrini görmək mümkün deyil. Lakin xəritə müstəvi üzərində yer kürəsinin tam təsviri olmasına görə, eyni anda xəritədə yer kürəsinin bütün nöqtələri eyni anda görünə bilər. Və eyni zamanda xəritələr qlobusdan fərqli olaraq ayrı-ayrı hissələrin də təsvirində istifadə olunur. Bu xüsusiyyəti nəzərə alaraq xəritələri ərazi əhatə etməsinə görə bölürlər 3 yerə. Dünya və yarım kürələrin xəritəsi, materiklər və okeanlar və ya onların hissələrinin xəritəsi və üçüncü, daha nisbətən kiçik ərazilər, ölkələr və ya ölkələrin hissələrinin xəritəsi. Və buradan bizə məlum oldu ki, xəritə eyni anda həm yer kürəsinin tam təsvirini verə bilər və onun ayrı-ayrı hissələrinin də təsvirini verə bilər. Xəritələr digər xüsusiyyətinə, miqyasına görə 3 yerə bölünür. Böyük miqyaslı xəritələr, orta miqyaslı xəritələr və kiçik miqyaslı. Bayaq biz ərazi əhatə etmədən danışdıq. Baxaq görək, böyük miqyaslı xəritələr hansı miqyasda tərtib olunur və ümumiyyətlə hansı miqyaslı kartoqrafik təsvir vasitəsini biz xəritə adlandırırıq. Keçən dərsdə dedik ki, miqyası 1-in 10 minə nisbətinə dək olan kartoqrafik təsvir vasitəsi, yəni nisbətən kiçik ərazini təsvir edən deməli kartoqrafik təsvir vasitəsini biz plan adlandırdıq. Xəritə isə plandan böyük ərazilər və hətta dedik dünyanı da təsvir etdiyinə görə xəritələrdə miqyas, böyük miqyaslı xəritələrdə miqyas 1-in 10 minə nisbətindən 200 minə nisbətinə dək intervalında tərtib olunur. Yəni 1 santimetrə düşən məsafə burada 100 metrdən 2 kilometrə dək olan 2 kilometrdə daxil olmaqla ərazini əhatə edir. Ortam, deməli bu xəritələr adlanır topografik xəritələr. Eyni zamanda bu xəritələrdə istifadə olunan şərt işarələr həm də planda istifadə olunur. Biz demişdik, burada istifadə olunan şərt işarələr konturlu, xətti və miqyassız şərt işarələrdir. Orta miqyaslı xəritələr, onlar 1-in 200 minə nisbətindən bir bölünsün 1 milyona, deməli 1 milyon nisbətinə dək intervalda tərtib olunan xəritələrdir ki, bu xəritələr deməli nisbətən böyük miqyaslı xəritələrdən böyük əraziləri təsvir edir və ayrı-ayrılıqda indi biz onlara nəzər salacağıq və nəhayət kiçik miqyaslı xəritələr burada miqyas bir bölünsün 1 milyondan da kiçikdir. Xəritələrin miqyasına nəzər saldıqda miqyas ərazi əhatə etmə burada özündə hansı xüsusiyyətləri bir üzə verir? Böyük miqyaslı xəritələr, bu xəritələr topografik xəritələr adlanır, kiçik ərazilər təsvir olunur, təhrif,
azdır. Dəqiq ölçmə işləri üçün yarayır. Plandan xəritəyə keçid adlanır bu xəritələr və planın şərt işarələrindən burada istifadə olunur. Topografik xəritələr adlanır. Orta miqyaslı xəritələr icmal topografik xəritələrdir. Bildiyimiz kimi nisbətən böyük ərazi əhatə etdiyinə görə təhrif yaranır, ümumiləşmə yaranır. Kiçik miqyaslı xəritələr isə burada artıq yer kürəsinin böyük ərazilərini, hətta yer kürəsinin tam təsvirini də vermək olur. 1 santimetrə düşən məsafə artıq böyüdüyünə görə təhrif və ümumiləşmə çox olur. Məzmununa görə xəritələri qruplaşdırarkən biz onları yenə 3 yerə böldük. Tematik xəritələr, kompleks xəritələr və ümum coğrafi xəritələr. Tematik xəritə hansı xəritəyə deyilir? Bayaq biz dərsin girişində də qeyd elədik ki, xəritələrdə müxtəlif məqsədlər üçün istifadə edirlər və bu məqsədlər ayrı-ayrı mövzuların keçirilməsində də istifadə olunan mətn xəritələri və tematik xəritələr olur ki, bu xəritələrdə bir və ya iki hadisə təsvir olunur, müəyyən bir mövzunun tədrisində istifadə olunur. Məsələn, biz Azərbaycanın torpaq xəritəsindən Respublikamızda torpaq tiplərinin paylanılmasını keçərkən istifadə elədik və yaxud da Respublikamızın bitki xəritəsinə bitkilərin paylanmasında müraciət elədik və s. Deməli, tematik xəritələr bu xəritələrdən müəyyən bir mövzunun tədrisində istifadə olunur. Kompleks xəritələr, bu xəritələr biri-biri ilə qarşılıqlı əlaqədə olan hadisələrin təsvirini verir. Məsələn, biz kompleks əmələ gətirən sənaye sahələrini keçəndə 9-cu sinifdə demişdik ki, yanacaq energetika sənayesi, biz onun tərkib hissəsində neft, təbii qaz, daş kömür və yaxud da elektroenergetika sənayesində orada istilik elektrik stansiyası, su elektrik stansiyasını burada qruplaşdırarkən kompleks xəritələrdə məhz yanacaq energetika sənayesi, maşın qayırma sənayesi bu xəritələrdə tərtib olunur. İmum coğrafi xəritələr. Bu xəritələr topografik xəritələrdir eyni zamanda. Bu xəritələrdə bütün komponentlər eyni səviyyədə təsvir olunur. Yəni, bayaq biz dedik iqlim, torpaq xəritəsi deməli burada bir hadisə qabarıq verildi. Daha qabarıq verildi iqlimi, torpağı, ərazinin. Lakin imum coğrafi xəritələrdə deməli, təsvir olunan bütün komponentlərdə heç bir qabarıqlığa yol verilmir. Yəni, çaylarda, yaşayış məntəqələri də, göllərdə, elektrik xətləri də, dəmir yol xətləri də, yollar da hamısı eyni səviyyədə təsvir olunur və bu xəritələr, demək olar ki, bu iki xəritədən bu xüsusiyyətinə görə fərqlənir. Qeyd elədik ki, bayaq biz İmum coğrafi xəritələrdə bütün komponentlər eyni dərəcədə göstərilir və burada planda istifadə olunan şərt işarələrdən istifadə olunur ki, yəni konturlu şərt işarələrlə göstərilir burada bağlar, bostanlar və göstərilir miqyassız şərt işarələrlə teleradio qüllələri, yel dəyirmanları, su dəyirmanları və xətti şərt işarələrlə çaylar, kanallar, rabitə xətləri, elektrik xətləri və dəmir yol xətləri, yollar və s. Topografik xəritələrdə su hövzələri mavi rəngdə göstərilir. Çaylar göstərilir və onların eyni zamanda axın istiqaməti göstərilir. Göllər göstərilir, su anbarları göstərilir. Topografik xəritələrdə relyef göstərilir və relyef horizontalların vasitəsilə təsvir olunur. Biz burada fiziki xəritələrdə lay-lay rəngləmə üsulundan istifadə ediriksə, topografik xəritələrdə yəqin ki, çox böyük müsbət relyef formaları yox, kiçik ərazilərə əhatə etdiyinə görə nisbətən kiçik hissələri relyefin, yəni çox böyük ərazisi əhatə olunmur, horizontallar vasitəsilə relyef təsvir olunur. Qrund işarələrindən istifadə olunur, bataqlıqlar göstərilir, şoranlıqlar göstərilir, qumluqlar göstərilir. Yaşayış məntəqələrindən, yəni şəhərlərin, kəndlərin təsviri, yəni bayaq qeyd elədiyimiz kimi, ümum coğrafi xəritələrdə bütün ərazidə hansı coğrafi və yaxud da antropogen komplekslər varsa, onların hamısı eyni dərəcədə təsvir olunur və burada qabarıqlığa yol verilmir. Bugünkü dərsimizdə biz xəritələrin müxtəlif xüsusiyyətinə görə qruplaşdırılmasına nəzər saldıq. Gələn dərs isə xəritələrimizdə məsafələrin, istiqamətlərin təyin olunması haqqında məlumat verəcəyik sizə. Hələlik bu qədər. Sağ olun.